Salam rayonla kapshora kanalın izləyiciləri. Abşon rayonu Masız qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 6 mərtəbədir, mənzil isə 4-cü mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 48 kvadrat metr, 3 otaqlı. İndi biz hal-hazırda mənzilin girişində, koidarında, mənzilin giriş qapısı dəyişilib, sif qapı qoyulub. Qapıdan girən kimi solda bu bir şkaf üçün nəzər tutub hal-hazırda da şkaf var. İndi biz başlayaq mənzilin sanitar qovşağından. Bu mənzilin sanitar qovşağıdır. İndi isə biz keçək mənzilin qonaq otağına. Bu mənzilin qonaq otağıdır. Mənzildə gördünüz bütün əşyalar qalacaq. Mənzilin özəlliklərindən biri od ki, mənzil üzü gün çıxanadır və mənzil parka baxan mənzildir. Bəzələ suyi işıq mərkəzləşmiş istili sistemi. Telefon xətti daimidir. Qazın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. İndi isə keçirik biz mətbəxə. Bu isə mətbəxi. Keçirik. Yataq otağına. Bu isə yataq otağıdır. Şəhər üzrə məktəb bağça fəaliyyət göstərir. Mənzillə məktəbin ara məsafəsi 50 metr olar. Mənzil şəhərin tam mərkəzində yerləşir. Kanalımızı abunə ol ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.